Gülfkar, necəsən? Çox sağ olun babacığım. Çox deyirlər biraz ağrıyırsan. İndi min şükür yaxşıyam. Allah'a şükür, sağ heç ağrıma. Çox sağ olun. Bizə sağlam insanlar lazımdır, özə xüsusilə əmi xeyirlər. Çox sağ olun babacığım. Arxa fondan görünür ki, çox gözəl bir yerdir, sanki əmir xeyir deyik. Əmir xeyirdə olmaq hazırlayardın? Harada olsam da əmir xeyir arzuluyorum, həməşə babacığım. Əmir xeyir bizim üçün cənnət oldu, cənnət. Qədrini vaxtında bilməmişik nəsə. İndi təsir edir əmir xeyirin havası, təbiəti, suyu, torpağı indi təsir edir. Bəlkə də yaşdan asılıdır, bilmirəm, indi biz. Bizə çox təsir edir bu saat. Sabah vaxtı haradan biləydik ki, orta məktəb qutardıq, gəldik Bakıya, qayıtmadıq. Bəli, ancaq indi çox həsrətini çəkirik. Bəlkə oranın təbiəti tamam başmış, babəş məlim. Mən bu Azərbaycanın elə bir rayonu, elə bir kəndi olmuyordu ki, olmamış. Gəzmişəm, amma Əmir Xeyrin təbiətini hələ rast gəlməmişəm. Suyunu hələ heç arada içməmişəm. O meşəsini, o gülünü, çiçəyini hələ heç arada görməmişəm. Çığını, qan təpərini, çəkli otunu, hər şey, hər şey. Bəli, inşallah, yəqin ki, hamı ümidlə yaşayır ki, gelib görəcək o yerləri. O, bizim Qərb Azərbaycanlı Alqayr Xəlil onun üstündə şehir var idi, Qartal şehri. Sıx dumanlar batdı yasa, günahkaram hakim varsa, Qartal məni bağışlasa, sürünərəm dizim üstə deyil. İndi əmi xeyir qaytarılsa, bəlkə də çox adamlar oraya diz üstə gedəcək. Çoxlar söz verir. Çoxlar söz verir, mən də söz verirəm. Yəni, qaranlıq dərələrin xar üzü qırıca doğru diz üstə də qalqa bilər. İnşallah, tək o günlər görə bilək. Allah hamı yarısına çatdırsın. Ən çox hansı yerlər üçün darxırsan? Elə öyümüzdən yuxarı Harcın öyünü var idi. Orada çox talasıdır, qılışqanın boynudur, əfənin dərəsidir. Əsas o, gedirdi çox talasından yuxarıda, belə tulça yığırdıq, tilpək yığırdıq. Kövələk yığırdıq, ağaç kövələk. O gün indi şəkilinə baxıram, o qədər həsrətini çəkirik ki, buraları. Allah qismət eləsin, babəş məlum. Sizə də təşəkkür edirəm bu sayı taşdığınıza görə minnətdaram. Bu unudulmaz xatirələrimiz qoy həməşə qalsın kənd haqqında. İnşallah yaxşı olar. Əmirxey.com saytının oxucularına başqa hansı ürək sözlərini deyərdin? Mən birinci sizə yenə deyirəm, sizə təşəkkürümü bildirəm və öz cəmaatımıza, bizim Əmir Xeyir cəmaat çox mehriban cəmaatdır. Mən yenə deyirəm, o cəmaat birləşib bir kənd, el-oba yaratmalıdır ki, bax, bu saytda həmişə bizlə, bizi irəli aparan, bir-birimizə tanıdan, xəbər verən bir sayt olaraq qalsın ürəyimizdə həmişə. Əmir Xeyir unutmamaq üçün bu sayt bizə mütləq lazım idi. Sizə təşəkkür edirəm. Oldu qardaş, çox sağ ol. Sağ olun. Çox sağ ol.